Slovakya'da geçirilmiş mini futbol üzere Avrupa Şampiyonatı'nın galibi olan milli komandamızın üzüleri trofi turu geçirip, ilk defedir ki komanda idman növünde Avrupa Şampiyonu olan ülke futbolcuları gelebe sevincini şehir sakinleriyle paylaşıp, futbol azarkeşleri mini futbol milli komandamızın gelebesini büyük futbol milli komandasından da gözleyirler. Avropa çempionlarımız şəhər gəzintisində. Yaşasın Azərbaycan! Böyük izdiham yaşanır. Hər kəs onları salamlayır. Zəfər parkının yanından keçirik. Bu isə ayrı qürur verici bir isti. Avropada zəfər qazananlar 44 günlük haqlı müharibəmizdə qələbə qazanmağımızdan ilhamlandığını deyirlər. Hətta yarışa hazırlaşarkən əksər vaxtlarda Xudayarın ifasına qulaq asırmışlar. Necə bir isti? Əla. Nə hiss keçirirsiniz? Bu dəqiqə onun keçirdiyim hissi heç cür başa sala bilmərəm. Azərbaycanda ilk dəfədir ki belə bir şey yaşanır, onu da biz şahidləri, yəni necə deyim, yazılarından biri də biziz. Bütün yəni gəzili şəhəri hamı fəxr eləyir. Bizə daha belə şeylərə baxır, daha da fəxr eləyir özümüzlə. Yuxumda görsəm belə inanmazdım. Sağ olun, çox sağ olun. Zəfər parkı və zəfər qazanan bir komanda. Necə deyim, şükürlə Allahımıza, necə deyim, dəmir yumruq! İnsanların bu cür inamı komandanı daha da ruhlandırır. Onların hədəfi dünyanın ən yaxşısı olmaqdır. Çünki bu xalqı bu cür sevindirmişik ki, bu sevincin əlbəttə ki, yəni davamını gətirmək lazımdır ki, yenə də belə sevinək, kubuk gətirək ölkəyə. Çempionluq bizimdir. İnşallah, inşallah. Qələbə Allahdandır və biz də bu çempionluq Allahdan yenə də gözləyirik. Azərbaycan mini futbol komandası Avropada Azərbaycan bayrağını dalğalandırdı, himnimizi səsləndirdi və qeyd elədi ki, Azərbaycan adı hər zaman zirvələrdə səslənməlidir. Azərbaycan hər zaman birinci olmalıdır. Xanlar Mehdiyev, Polad Məmmədov, İTV Xəbər.